Hə, buranı siz eləyib, siz ana. Mən eləmişəm. Həmişə də zatda da var, indi göstərəcəm. Qərbi Azərbaycan nanam, miskinliyəm, istəyirəm ki, ora gedəm. Mən vətənimi istəyirəm, Göyçam mahalını. Və belə də danışmışam, televizor çəkib. Dünən də çəkiliş. İndi də televizor çəkir. Elə, sizə canım. Hamısını bunun özümüz edirsiniz. Hamısının xərcini, nə var, özümün pensiyamı yığmışam. Allah sizin canınıza can sağlığı versin. Pensiyamı yığmışam, amma bir dənə, bax bu kanalizasiyamız yoxdur. Bax bunu mən bütün efirlərə vermək istəyirəm. Bu hansı rayondan ha? Bu Hacı Zeynal Abdın Tağıyev qəsəbəsi, dəmir yolu masibidir. Burada kanalizasiya yoxdur, 200-250 ev var. Amma kanalizasiya, hər yerə müraciət eləmişik. Özdə ən çox mən çalışıram ki, bu cəmaat yazıqdır da, evin içinə dolur kanalizasiyamız. Demək, buranın kanalizasiya xətti yoxdur? Yox, var, bax oralarda var. Amma çəkən yoxdur. Kanalizasiyamızı çəkən yoxdur. Abşeron rayonudur? Yox, Sumqayıt rayonu. Sumqayıt. Hacı Zeynal Abdın Tağıyev qəsəbəsi. Siz özünüzü də bir təqdim edin, adınızı, familiyanızı. Hə, mən... Məryəm Kazımova, Göyçə mahalınanam, öz pensiya vəsaitindən, bax bu şəhidlərimizi burada yaratdım ki, bura gediş-gəliş yoxdur, bu bulaqdan işsinlər, bu uşaqlara salavat görsünlər, ihsanında olsun, gələcək uşaqlarımıza, balaca uşaqlarımız bilsin ki, bax bunların canı, qanı bahasına biz bu torpaqda belə rahat yaşaya bilirik. Valla öz hesabımıza deməli pensiyamızla. Hə, qadanaq. Ha, buraya bax bir. Bu mənim əmim qızıdır, o da Bakıdan gəlir və sizdən qabaq. Sağ olun, Allah sizə razı olsun. Can sağlığı Allah şəhidlərimizə rəhmət eləsin. Cəm şəhidlərimiz Allah. Bunlar deməli Hacı Zeynal Abdın Tağıyev qəsəbəsidir. 16 dənəsi Hacı Zeynal Abdın Tağıyev qəsəbəsidir. Hansı göstərə bilərsiniz? Bax, bu Sumqayıtda. Bu belə sulardandır. Bu oğlan da tanıyırsınız da. Xudayar. İndi o bilmirəm Kürdəmirdən də hardandır. Qalan 16 nəfər bu buranın şəhidləri. Şəhid jurnalistlərində. Odur. O jurnalistlərində gəlin. O jurnalistlərdə sonra olanlar. Hə? Jurnalistlərində. İndi istəyirəm ki bu durbanı götürsün hökumət. O 14 nəfər ki şüflərə. Helikopter qəzasında. Onları da bura yerləşdirim. Amma çox maraqlı bir kompleksdir. Allah çox, canınıza sağ olun. Özümüz eləyibsiniz. Gəlin görürüm də mənim. Hayır olma xəyə. Xoş gəl, gəlin. Su da gəlir. Su da gəlir. Məsəni çəkin. Məsəni çəkin. Siz gedin içəri, nərdiz, nərdiz. Getik kapını açın dedim size. Buradan da su hemşe akır ha? He hemşe. Hastayanlı.